Koronavirusa əlaqədar bir çox ölkələrdə, o cümlədən Azərbaycanda da uçuşlar müvəqqəti dayandırılıb. Belə vəziyyətdə ölkəmizin hava və quru nəqliyyatının məhdudlaşdırılması da nəzərə alaraq dövlət tərəfindən xaricdə müvəqqəti olan və ölkəyə geri qayıtmaq istəyən vətəndaşlarımızın ölkəyə gətirilməsi ilə əlaqədar xüsusi charter reisləri vasitəsilə 10 minədək azərbaycanlı ölkəyə gətirilib. Türkiyənin Azərbaycan hastası hələdin bağlandığı xəbərini işitdim və düzü gələcəyimi ümidim çox azaldı. Türkiyədə yatxanada qalırdım və bir müddət sonra yatxanada da artıq həyat bağlanırdı, orada nə edəcəyimi bilmirdim. Və sonra Türkiyədən Azərbaycana olan pulsuz charter reislər barəsində xəbər tutdum. Ayın 21-i isə Türkiyə havalimanına Lənkərana birbaşa uçuş vaxtı kesildi. Hazırda ölkəmizdə karantində olan tələbə Ülvi Musayev deyir ki, koronavirusun sürətlə yayıldığı vaxtda onun kimi xaricdə olan soydaşlarımızı yalnız bir sual düşündürürdü. Ölkəmizə necə qayıdaq? Azərbaycanın qonşu ölkələrlə sərhədlərinin bağlandığı və hava reislərinin dayandırıldığı bir vaxtda dövlətimiz həmin şəxslərin çağırışına biganə qalmadı və xaricdə olan vətəndaşlarımızın təxliyəsini həyata keçirdi. Türkiyədə vəziyyət şiddətlənirdi. Lakin Cənab Prezidentin göstərişi ilə Türkiyədə olan Azərbaycan konsulluğu Azərbaycan tələbələri ilə maraqlanmağa başladı və pulsuz charter reislər təşkil etməyə başladılar. Pulsuz charter reisi təmin etdilər və bizi Lənkəran şəhərinə yolladılar. Azərbaycana geri dönən vətəndaşlarımız dövlət hesabına 14-28 gün karantin müddəti keçirlər. Bugün Azərbaycan dövləti vətəndaşlarının təhlükəsizliyinin təmin olunması üçün bütün imkanlarını səfərbər edib. Son atılan addımlar, yəni müxtəlif charter reislərinin təşkil olunması Azal tərəfindən, hətta Azalın uyğun olmadığı zamanlarda isə yəni digər deməli aviya şirkətlərlə müqavilələr bağlanmışdır və charter reisləri təşkil olunmuşdur. Bu charter reislərin təşkil olunması nəticəsində bizim xaricdə yaşayan soydaşlarımız, xüsusən orada təhsil alan tələbələrimiz bir növ dövlətin atalıq qayğısını öz üzərlərində hiss etdilər. Xarici İşlər Nazirliyindən isə bildirildi ki, Azərbaycan hökuməti COVID-19 infeksiyasının yayılması riskinin qarşısını alması məqsədi ilə ciddi tədbirlər həyata keçirir və bu proses birbaşa dövlət başçısının nəzarəti altındadır. Yaranmış vəziyyətdə ölkəmizin quru və hava yollarının bağlanması və uçuşların müvəqqəti dayandırılması ilə əlaqədar Azərbaycanın xarici ölkələrdə olan və ölkəyə geri qayıtmaq istəyən vətəndaşlarının Azərbaycana gətirilməsi üçün xüsusi charter reisləri təşkil olunub. 10 minə yaxın vətəndaşımızın Azalın xüsusi charter reisləri və digər nəqliyyat vasitəsi ilə ölkəyə gətirilməsi təmin olunub. Ölkəyə xaricdən gələn bütün vətəndaşlar müayinədən keçirilib. Azərbaycana geri dönən hər bir vətəndaşımızın karantin rejiminə götürülməsi üçün xüsusi rejimli xəstəxanalar, karantin yerləri hazırlanır, müvafiq logistika təminatı həyata keçirilir. Kərəm Ələsgərov, Ramin İsmayılov, Fidan Cəfərova, ATV Xəbər.